Kar marala kaldı, bala ot sarala kaldı. Serin bulak göçemen, o da gavura kaldı. Zeynep nənə Çalxanqalada yaşayan 2163 nəfərdən biridir. Kəndin ən yaşlı sakinlərindən sayılır. 30 ildən artıqdır ki, Çəngərli rayonunun bu yaşayış məntəqəsi Qərbi Azərbaycandan gələnlərə qucaq açıb. İnsafən dövlət qayğısını, təbiət də öz nimətini, səxavətini əsirgəməyib bu insanlardan. Qısa zamanda gün güzəranlarını qurublar, amma yurt niskili, vətən həsrətini ovundurmağa bu dağ kəndinin gözəllikləri də yetərli olmuyor. Zeynəb nənənin gözləri hey yol çəkər. O yol onu qədim Dərələyiz mahalının Ağ kəndinə aparar. Gördüyünüz o mis sənəklə o qədər yavər bulağından su gətirmişəm. O vaxt onu doldururduq, alırdıq çiynimizə. Vedrəzat yox idi bala. Onunla su gətirirdik. Gördüyünüz parçada xırda nəzik zəncirlər olurdu. Bağlayırdılar qulpuna, bağlayırdılar sənəyin qulpuna. Orada sudan töküb ondan içirdilər. Özü ilə bərabər qədim məişət əşyalarını da gətirməyə nail olub. Mis samavarlar, pars, kəfkir, sərniz, məcmiyi, zirzəmisində saxladığı xum, daha nələr. İstəməyib ki, ata-babasından qalma bu əşyalar erməni vandalizminin qurbanı ola. Axı bu əşyalar həm də bizim maddi mədəniyyət nümunələrimizdir. Bu əşyaların hamısını oradan gətirmişik. Bunlar elə belə şey deyil, gör neçə ilinkidir. Bunları qoruyub saxlayıram. Elə lazım olanda, ürəyimiz istəyəndə, fikrimizdən el keçəndə, fikrimizdən yurt yuvamız keçəndə hərdən gedib ona baxıram, elə bil ki, təsəllini onlarla alıram. Yaşı qədimlərə gedib çıxan bu xəncər isə ona həyat yoldaşının babasından yadigar qalıb. Xatirələr çözülənir. Zeynəb nənənin ürəyi doldur. Samavar salır, təndir başına keçir. Deyir, yaşadığım kənddə təndirdən geniş istifadə edərdik. O adətimizi də tərk etmədik. Yaşatması mümkün olan hər şeyi yaşadırıq. Tək arzumuz doğma yurda geri dönməkdir. Öz kəndimizdə də belə xamir eləyərdik, qız gəlindən yığışıb yapardıq. İki rəfətə ilə hələ yapıb tökürdük, ora yığırdıq. Burada da təndiri saldıqca, çırpanı yapdıqca, həmən günlərim yadıma düşür, xatırlayıram. Qalın eləyirdim, iki dənə, bir dənə, əvə bir dənə. Neçə ailəsən, elə bil ki, onun içinə bir dənə 20 qəpək qoyurdum. Onu yapıb çıxardandan sonra belə qoyurdum siniyə, qoyurdum bu taxtanın üstünə. Neçə nəfərdi, hamısını bölürdüm o nəfərə. O 20 qəpək hansının içində çıxsaydı, hansının payının içində çıxsaydı, hərə birini götürürdü. Əvin varı, dövləti həmən il o adamın üstündə idi da, elə bil ki, onun adına idi. Bıçağın ağzına da gəlsəydi, gərək durub gedib qurban kəsəydi. O elə belə adamım yoxda, yerli, köhlü Dərələyiz adamın. Qanunumuz bu idi. Bu ənənələri bala, hələ indi də təkrar eləyirəm. Yatanda da oranı yuxuda görürəm bala. Ona görə ki, orada babalarımız orada doğulub və biz hələ ənə. Babalarımız da orada doğulub. Fikrim, xəyalım orada. Qızım, elə bil ki, bunları Qərbi Azərbaycandan gətirmişəm. Bunun birini sağ yadigar vermək istəyirəm. Həmişə məni xatırlayasın. Deyəsən ki, Zeynəb nənəm bunu mənə yadigar verib. Bunu salıram səni başına. İnşallah tezliklə qayıdarsınız öz yurt yuvaza. Doğma yurt yerlərimizin ətri oxumuş çalağayı, milli baş örtüyümüzlə Qərbi Azərbaycana qayıtmaq diləyi ilə Ruhiyyə Rəsulova, Uğur Bağırov, İlçin Əliyev xəbərlər.